Azərbaycanlıların yaradıcılığa və incəsənətə həvəsi torpağımızın dərinliklərindən fışqıran neft fontanı kimidir. Bu sözləri görkəmli rəssam İstiqlal və Şərəf ordenli Toğrul Nərimanbəyov söyləyib və bugün biz onun ikinci vətəni Parisdən sizi salamlayırıq və proqramımız boyunca onun yaradıcılığı və həyatı ilə bağlı olduqca maraqlı məlumatları sizinlə bölüşəcəyik. Dünya şöhrətli rəssam Toğrul Nərimanbəyov 100 ilin adamlarında. Fransız qadının dünyaya gətirdiyi Azərbaycanlı Şuşalı rəssamın ağrılı taleyi və beynəlxalq hüquqlarından qızı Əsmər Nərimanbəyova danışır. Ölümündən bir ay sonra dəfn olunan rəssamın ailə məhkəmələrinin əsl səbəbi nə idi? Onun Azərbaycanla bağlı hansı arzusu baş tutmamışdı? Ayrılıq, sevgi, sürgünlər, məhkəmələr, film kimi həyat. Bütün sirlər Toğrul Nərimanbəyov haqda səmimi Paris söhbətlərində. Toğrul Nərimanbəyovun babası Şuşalı hüquqşünas Əmir bəy Nərimanbəyov idi. O, Çar 2. Nikolay dövründə mühacirətdə olub, Kiyevdə dərs deyirmiş. Azərbaycan Xalq Cümhuriyyəti qurulandan sonra Azərbaycana qayıdıb və Bakının qubernatoru olmuşdu. Əmir bəyin oğlu, yəni Toğrulun atası Fərman da Şuşada doğulub. Azərbaycan Xalq Cümhuriyyəti zamanında 40 seçilmiş gəncdən biri idi. Parisdə Fərmanın Irma La Rudet adlı fransız xanımla tanışlığından sonra ailənin Fransa ilə bağları yaranır. Vaxtında olanda bir 40 nəfəri yollayıblar oxumağa xaricə. O da onların arasında oldu. Orada da rast gəldi mənim nənəmə. Sonra da onlar da ailə qurublar, onların arasında çox belə xoş münasibət vardı, sevgi vardı. Belə oldu ki, o sonra aspiranturanı davam etdi Parisdə, Sorbonda. Bir neçə zaman keçdi, fikirləşdi ki, yaxşı olardı ki, mən də gedim qayıdım Bakıya. Mənim də biliklərim, mənim gücüm, sənət gücüsü daha yeni bir ölkəyə daha çox gözəl mən kömək eləyə bilərəm. Öz arvadı ilə, öz birinci oğlu ilə, Vidadi ilə, Vidadi anadan olub Fransada, atamın qardaşı, özü də Kan şəhərində. Onlar bir ailədə, necə deyim, öz arvadı, onun uşağı, hamısı qayıtdı Bakıya. Gənc ailə xeyli müddət Fransada yaşadıqdan sonra 1926-cı ildə Azərbaycana qayıdır. 1930-cu il avqust ayının 7-sində Toğrul Nərimanbəyov Bakıda dünyaya gəlir. Avropada təhsil almış valideynlərin zəngin mənəvi aləmi Toğrulun tərbiyəsinə erkən yaşlarından mükəmməl yetişməsinə kömək edirdi. Amma tezliklə Nərimanbəyovlar ailəsinin üstünü qara buludlar alır. Atası Fərman bir çox azərbaycanlılar kimi repressiyaya məruz qalır. Onu Sibirinə edirlər. Bu azmış kimi 1941-ci ildə anası tamamilə günahsız olan fransız qadın İrmanı əvvəlcə həbs edir, daha sonra övladlarından ayrı salıb Səmərqəndə sürgün edirlər. Onu sürgün elədilər. Özü də çox, heç onu da bilmirdi niyə görə. Ona görə ki, onun çox bir demək olar ki, fikirləri təmiz olub. Heç ailəsi bilmədi, har onu apardılar. Onu apardılar Sibirə. Ondan sonra həyatı İrma qaldı tək, iki uşaqlarla. Atam 30-unda anadan olub Bakıda. İki oğlu, birindən də onun köməkçisi vardı, Anna Andreyevna. Ailənin ağır günləri başlayır. Uşaqlar əslən Polşalı olan dayə Anna Andreyevnanın himayəsində böyüyürlər. Anna onlara ikinci ana olmağı bacarır. Annanın bu ailəyə gəlişinin də maraqlı tarixçəsi var. Fərman bəy sürgün eləyəndən sonra İrmanı da sürgün elədilər. Ona görə ki, o xaricdən
sayılırdı xaricdən gələn adam. Onun necə deyim əri sürgün oldu. Bu qadın qalıb özü də milləti, fransız milləti onu da Qazaxıstana sürgün elədilər. Oğlum qaldı tək və qardaşı. Gözəl oldu ki, bu öbürsü xanım Anna Andreyevna, hansı olub köməkçisi. O ana vəziyyətini özünə götürdü. Bu uşaqlara çox gözəl baxırdı, çox. Mən bunu bir neçə dəfə deyirdim ki, mənim atam doğrudan da o 100 il, 100 yaşa kimi yaşadı Anna Andreyevna. Qoca bir xanım olmuşdu, amma mənim atamı çox istəyirdi, vidadini də çox istəyirdi. Özü də bu müharibə vaxtlarında o zamanda çox pis şeylər olmuşdu. Çörək olmayıb, yemək olmayıb, heç nə. Bu uşaqlar acından ölə bilərdilər doğrudan. Amma bu xanım gedib öz qanını verirdi, o qanının əvəzinə bir tikə çörək verirdi uşaqlara. Hər günü mənim atam həmişə deyirdi ki, mən səhər oyananda məni bir dən balaca alma gözləyirdi, bir dən də 50 qramlıq çörək. Bu Anna Andreyevna bu uşaqlara öz qanını verə-verə bu çörəyi uşaqlar üçün qazanırdı. Bax, onu həmişə fikirləşirdi, sonra da daha mənim atam yaşlı demək olmaz, daha çox belə görkəmli rəssam olandan sonra yaratdı bir gözəl bir portret. Bu xanımın portreti, özü də bilirsiniz, bu portretin tarixi çox maraqlıdır. Ona görə ki, Vatikanda olanda sərgi, öz sovet vaxtlarında Vatikanda hərdən bir belə relation deyildi, bir belə relasyon vardı arasında bir İtaliyanın sovet ölkəsi ilə. Bu portret gedib çatmışdı Vatikanın muzeyinə. Orada da bu portreti almaq istəyirdilər. Özü də orada baxanlar əsas bu kim onu qurmuşdu bu sərgini. Onlar bu portretə çox bəli böyük maraqla baxırdılar. Bir neçə vaxt istəyirdilər doğrudan da alsınlar. Amma Moskvada belə vəziyyət oldu ki, o qoymadılar ki, bu portret getsin, satılsın, daha Rusiyyətdə qalmasın, Sovet ölkəsində qalmasın. Qayıtdı bura, sonra da Tretyakov qalereyasında, muzeyində o qalmışdı bu portret. Bu dönəmlərdə yaşanan çətinliklərə baxmayaraq Toğrulun incəsənətə ilkin maraq yaranmışdı. Atam deyirdi ki, bu belə dramatik halda mənim sənətə çox güclü marağım vardı. Tahir Salahovla onlar doğrudan da çox kitab bibliotekadan götürüb oxuyurdular, baxırdılar bu rəssamlar necə, onların stilləri fərqlənir. Toğrul Nərmanbəyev yaradıcılığa marağını bir çox rəssamlar kimi istedadı üzərində inkişaf etdirməkdən səvayı bu sənətin elmi biliklərinə də sahiblənməyə iddialı idi. O, əvvəlcə Əzim Əzimzadə adına Azərbaycan Dövlət Rəssamlıq Məktəbinə daxil olur. Daha sonra 1950-ci ildən isə Litva İncisənət Universitetinin Monumental və Dəzgah Rəssamlığı Fakültəsində təhsil alır. Eyni vaxtda musiqiyə böyük maraq göstərən Toğrul Nərimanbəyov Vilnius Konservatoriyasında klassik vokalda öyrənməyə başlayır. Toğrul elə tələbəlik illərində ilk fürsətdə Səmərqəndə gedib anasını ziyarət edir. Nəhayət, Toğrulun müxtəlif orqanlara etdiyi müraciətlər və gərgin mübazəsi sayəsində anasına bəraət verirlər. 1961-ci ildə düz 20 illik həsrətdən sonra İrma Bakıya qayıdır. 60-cı ildə onu köçürtdülər. Bizim hökumətimiz ona bağışladı bir dənə ev. O qayıtdı. Amma bir neçə il keçdi, ondan sonra onun belə iş oldu ki, bütün bu onun 4 bacısı vardı. İkisi qalmışdı xaricdə, biri yaşayırdı Argentinada, Evonla. Biri Fransada, biri də Jano, nənəmin bir dənə bacısı vardı, hansı ki onunla bir yerdə köçdü Bakıya, Azərbaycana.
Janon adlı bir xanım. Onun da əri yoldaşı olmuşdu Azərbaycanlı. Mənim babamın arkadaşı, türkçü, dostu. Hə. Onunla dostluq eləyirdilər. İki dənə dost evlənib, iki dənə fransız bacı olan qadınlara. Belə oldu ki, 70-ci illərdə məktub gəldi ona. Ona görə ki, bu iki bacı hansılar ki, xaricdə qalmışdılar, onlarla əlaqə saxlayırdı. 70-ci ildə. Atam bilmirdi, o qayıdacaq, yoxsa qayıtmayacaq. O söhbəti biz aparmırdıq onunla. Elə fikirləşdik ki, uzun müddətə gedəcək, daha özü fikirləşəcək, nə eləsin. Amma belə oldu ki, onun o qədər güclü sevgisi uşaqlara vardı ki, burada qalanda bir 3 aydan bir yarım ilə kimi qaldı burada. Bir 5 ay. Birdən zəng alındı ki, mən indi sərhəddə səni gözləyirəm, mənim baba atama deyim ki, sən gəl məni buradan götür, məni buraxmılar qayıtmaq üçün Bakıya. Mənim yadıma gəlir ki, doğrudan atam belə gecə yarı ona zəng oldu, başladı geyinməyə. Anam da soruşur, sən hara belə tələsirsən, gecədir bu, saat 3-dür, 4-4-də işləyibdir. Mən indi getməliyəm, uçuş axtarmalıyam, hansı uçuş mənə aparacaq Brest-də. Ona görə ki, İrma qalıb orada, bir qatarlar onu götürmürlər. Bir neçə gün keçdi, qayıtdılar ikisi bir yerdə. Belə oldu ki, biz sonra başa düşdük ki, bu ev hansı ki burada Fransada vardı, onların atasından qalmışdı Parisdə. 4 dənə bacı böldülər, hərəsi öz hissəsini götürdü, satdı. Belə oldu ki, bu bizim nəslimizin evi burada bölündü, satıldı, heç nə qalmadı. Kiçik yaşlı. Bura gələndə onun dünyada çox sərgiləri vardı, çox hökumətin, necə deyim, ona medallar veriblər öz vaxtında. Moskvada çox məşhur sərgilərdə o iştirak edirdi, Amerikada işləyirdi neçə vaxt, Lüksemburqda, sonra Çingiz Aytmatov ona çox kömək elədi, o da onu qəbul elədi öz, necə deyim, səfirliyində də orada atam neçə vaxt işlədi. Ondan əvvəl Almaniyada çox işlədi. Almaniyada o Sovet vaxtında o 82-ci ildə onu dəvət elədilər öz sənə tablolarla. Amma ora düşəndə bütün orada ətrafda olan görkəmli adamlar onu dəvət edirdilər öz villalarına, sonra
tanış oldu, çok görkemli. Willy Brandt'la dost oldu. Sonra bu Adidas, Brigitte Adidas, bu Adidas'ın şirketinin direktörü, müdürü. Onu ailesine neçə dəfə dəvət edirdi. Atam da onun bütün ailesini çəkmişdi. Bir neçə tablo elədi Adidas'ın bütün ailesini. Sonra əsas dəvət əsas sonra oldu bu Ludwig. Peter Ludwig çox görkəmli bir milyarder olar demək. Ona görə ki, onun marağı sovet sənətinə vardı. Ona da çox xoşuna gəldi mənim atamın sənəti. Ondan sonra başladı tabloları almağa, atamı neçə dəfə dəfələrlə onu dəvət eləyir uzun müddətə Almaniya. Bonda işlədi, Aachen'da özü də bu Ludwig Peterlin çox belə demokratik halda bir insan olub. O Bakıya da gəlmişdi. Bakıda da bizim evimizdə qonaq olmuşdu. Toğrul Nərimanbəyovun yaradıcılığının səs-sədası bütün dünyaya yayılır. Onun əsərləri ən prestijli sərgilərdə nümayiş olunur. Onu bir çox ölkələrə dəvət edirlər. Onu Amerika'ya dəvət elədilər, Boston'a. Boston'da o 90-cı illərdə. Moskvadan o getdi Boston'a, Amerika'ya. Yolu çox şöhrətlə bağlı olub, bilirsiniz. O, dedim, ona görə ki, o yaradanda onun elə bil ki, o qanla çəkirdi, bilirsiniz. Onun o qədər emosiyaları vardı. O daha çox vaxt fikirləşmirdi ki, bu əsərin qiyməti necə olacaq, kim alacaq onu. Onu daha çox fikir eləmirdi. O yaradırdı sənətkar kimi. Onun əsas arzusu nə idi ki, bu əsər axırında çox maraqlı baxılsın, müasir olsun. Şəhsiz, heç kəsə oxşamasın. Əsas onun o fikri idi. Belə də oldu. İndi mən baxıram, mən özüm də rəssamım. Mən görürəm ki, doğrudan da bu böyük dünyada, bu sənət dünyasında çox çətindir öz yolunu tapmaq, individual yolunu tapmaq. Hər rəssama, hər sənətkara lazımdır ki, o heç kəsə oxşamasın, kim baxanda desin ki, odur. Sonrakı illər Toğrulun həyatında yeni səhifələr açdı və o daha da məşhurlaşdı. 1974-cü ildə bəstəkar Fikrət Əmirovun Nəsimi haqqında poema baletinə verdiyi tərtibata görə Azərbaycan dövlət mükafatına layiq görülür. 1980-ci ildə Fikrət Əmirovun Min Bir Gecə baletinə verdiyi bədii tərtibata görə ikinci dəfə dövlət mükafatı ilə təltif olunur. Bilirsiniz, adam çox, doğrudan da çox böyük hörməti vardı Heydər müəllimə, çox mükafatdı. Bu onların gözəl bir baleti, yaradıcılıq qrupu vardı Fikrət Əmirovla bir yerdə. Yaradıblar gözəl bir tamaşa, balet, xoreografiya. Çox gözəl, doğrudan da Min Bir Gecə. Siz eşitmişsiniz, görmüşsünüz. Yaxşı ki, hələ ki bu tamaşa həmişə, necə deyim, Bakıda onu göstərirlər. Çox gözəl olardı ki, bu mənim doğrudan da bir arzumdur. Ki o tamaşanı Paris'də göstərsinlər. Ona görə ki, bir vaxt atam Kabustan'da onda çox gözəl bir tamaşa qurmuşdu Fərəc Qərayevlə. O tamaşanı, baleti bura gətirəndə, burada Şam Elize çox gözəl bir teatr var. Onun, necə deyim, scenasında bu balet belə gözəl keçdi. O qədər maraq göstərdilər burdakılar baxanda. Həmkarları deyirlər ki, ünlü rəssam həm özünü, həm də Azərbaycan mədəniyyətini dünyaya tanıtmaq istəyirdi. O, bu məqsədlə Azərbaycandan xaricə köçmüşdü. Əvvəlcə bir neçə il Amerikada yaşayıb, daha sonra anasının vətəni Fransaya köçmüşdü. Toğrul Nərimanbəyov birinci dəfə heykəltaraş Elmira Hüseynova ilə ailə qurur. Bu evlilikdən müsahibimiz Əsmər xanım dünyaya gəlir.
Daha sonra o, Azərbaycandan olan xanım Sefil Nəcəfzadə ilə ailə həyatı qurur. Bu evlilikdən onun François adlı oğlu dünyaya gəlir. Ölümündən sonra həyat yoldaşı Sevil xanım bəstəkar müğənni Murad Arifə müraciət edib onların sevgisi haqqında mahnı sifariş edir. Həmin musiqidən bir parçanı sizə təqdim edirik. Toğrul Nərimanbəyev ürək xəstəliyindən əziyyət çəkirdi. Ölümündən 2 ay qabaq ürəyindən cərrahiyyə əməliyyatı keçirmişdi. Dahi rəssam 2 iyun 2013-cü ildə Paris'teki George Pompidou adına hospitalda vəfat edir. Adam baxırdı bu həyata, bilirsiniz, axırıncı vaxtlarında. Biraz mən görürdüm ki, o biraz yorulub həyatdan. Nəyə görə? Onun həyat tərzi çox güclü idi. Qanı da çox güclü idi, fikri də çox güclü idi. Amma biraz fikirləşirdi ki, bu müasir zamanda onun fikirləri daha çətinliklə işlənilir. O gözləyirdi həyatdan ki, o necə emosional yanaşırdı bir əsəri yaradanda. Fikirləşirdi ki, xaricdə də adamlar belə də yanaşacaqlar, özü də Fransada. Sonra başladı mənə deməyə ki, bilirsən, mən narazıyım onların sərgilərindən. Sərgilərdə asılıb yaxşı işlər, pis işlər bir yerdə. Dilettant çoxdur. Çox adamlar bir-iki ay oxuyurlar, sonra özlərini rəssam sayırlar. O söhbətləri biz onunla tez-tez eləyirdik. Mən də burada qalırdım, Strasburgdan gəlirdim bura onun yanına. Sonra da nəsə danışırdı, bay belə söhbətlər mənlə professional söhbətlər aparırdı. Məsləhət verirdi, deyirdi, o yaxşı, bu pis. Çox maraqlı idi onunla doğrudan da. Onun dəfn mərasimi isə təqribən ölümündən bir ay sonra böyük qalmaqalla baş tutur. Bu haqda daha ətraflı qızı Əsmər Nərimanbəyevə danışır. Arvadı, onun marağı oldu ki, dəfin olunsun Fransada. Amma özü qadın, o Azərbaycanın vətəndaşıdır. Mən ona görə də bizdə biraz bu söz oldu aramızda. Amma bu məhkəmələr olanda bu sual ortalığa çıxdı. Ona görə ki, harda onu bastırsınlar. Məhkəmədə belə oldu ki, Fransada qanunlar Fransanın tərəfini tuturlar. Burada qan söhbəti var. Ona görə də məhkəmədə baxdılar ki, əgər onun ikinci tərəfi, anası fransızdır, o fransız sayılır. Ona görə də biz onu burada bastıracağıq. Onun yeri burada. Özü də onun qadını, arvadı başladı ki, tərəf tutmağa ki, çox gözəl burada bastırılsın, mən onu istəyirəm. Ona görə də onun da sözünə baxdılar, qanuna da, əsas qanun var belədir. Onlar başladılar deməyə ki, siz niyə Azərbaycan, niyə sayır ki, o Azərbaycanın rəssamıdır. Biz onu sayırıq fransız vətəndaşı kimi, o bizim rəssamımızdır. Bu belə bir söz oldu iki ölkənin arasında. Yaxşı ki, kömək elədi hökumət. Doğrudan da çox belə hörmətlə onu çox gözəl yerdə bastırdılar. Amma daha o özü istəyirdi Bakıya qayıtsın. Onun doğrudan da bütün fikirləri, mən onu neçə dəfə deyirdim ki, doğrudan da bu xəstəxanada olanda o fikirləşirdi ki, narkozdan sonra gələndə özünə soruşurdu, dostlarım hardadır, Mərdəkana gedə, aşağıda məni maşın gözdür, gedə bura, ora. Mən deyirdim, sən Bakıda deyirsən, sən Fransadasan. Deyir, yox, sən mən yalan deyirsən, Bakıda Fərxadı çağır,
Ağalimi çağır, gedə bir yerdə oturaq, böyle bir söhbətlər vardı. Sonra narkoz bir 3-4 gün keçdəndən sonra özündə halı yaxşı olandan sonra deyir, hə, onu düzdürsən, mən doğrudan da Bakıda deyirəm, ürəyim oradadır. Toğrul Nəriman Bəyev söyləyirdi, ölüm mənim üçün qorxulu deyil, mənim sadəcə bir arzum var. Babam və atam Şuşadandır. Şuşaya qonaq kimi deyil, oranın sahibi kimi getmək istəyirəm. Bugün illər sonra Nəriman Bəyevlər Şuşaya oranın daimi sahibi kimi gedə bilərlər. Siz də Fransada olarkən Dahir Əssamın Passi qəbristanlığındakı məzarını ziyarət etməyi unutmayın.